yaxın tarixi olan Bakının Sovet məhəllələri ensiz dalanlar, kiçik və bir-birinə biçik evləri ilə fərqli mənzərə yaradır. Evlərin kiçik və şəraitsiz olması burada doğulub böyüyən sakinləri narahat etmir. İllərdir bir evli kimi olan qonşular indi narazılıq edirlər. Amma onların narazılıqları bir-birlərindən yox, yaşadıkları bu evləri sökmək istəyənlərdəndir. Sakinlər evlərinin sökülməsi üçün verilən məbləğdən şikayət edirlər. 45-ci maddədə belə bir qərarı var. O qərarda, qərarda bildirilir ki, 200 nəfər vətəndaş, əgərləri şikayətçidirlərsə, evlərinin sökülmələrini istəmirlərsə, onlar narazıdırlarsa, evlərinin sökülməyini istəmirlərsə, həmin o ərazidən 100 metr aralıda evlə təmin eləməlidir. Sakinlər həm də evlərin sahəsinin düzgün ölçülmədiyini bildirirlər. İcra nümayəndələrinin evlərin sənəddə olan bəzi hissələrini nəzərə almadıqlarını deyirlər. Mənim evim 2-15 kvadratdır. Obşu evimin ümumi sahəsi evin içi ancaq 32 kvadratdır. Əslində həyətimlə bir yerdə 47.9-dur. Mənim həyətimi çəkməyib. Divarların hamısı 80 santidir. Bunları çəkməyib, götürür belə çəkir. Mənə deyir yardım edirəm, köməkçi eləyirəm. Bunlar mənim pəncərələrimi çəkmir, divar diblərimi çəkmir. Necə lazım? Yəni evimin içindən yalandan çəkir gedir. Mən 15 kvadrata nə edə bilərəm? 12 kvadrat onda 8-dir. Mənim həyətim niyə çəkilmir? Həyətimdə götürür hamamxanamı çəkir, amma həyətimi çəkmir. Mən həyətim üçün hökumətə pul ödəyirəm, naloq ödəmişəm. Niyə görə? Baba mülkünü qoyub getmək istəməyən sakinlər yalnızca verilən məbləğ artırılarsa halallıq verəcəklərini deyirlər. Bax buradan ölçüb divardan, bəs mənim pəncərəmin içi? Bura mənim babamın mülküdür, mən oradan buradan gəlməmişəm. Hamı 105 il, küçüdə 105 il yazdı və bura. Hələ mən babamın mülkü deyirəm. Belə şey olar, cəmaatə versə, kim versə, hamı halallıq verir, çıxsın buradan bayraq. Amma tək şikayət evlərin sökülməsi də deyil. Narazı sakin Səidə Abdullayevə bildirir ki, onların evinə bir neçə tanımadığı şəxslər də qeydiyyata salınır. Bizim seçkilərində bizim evimizə kağızlar gəlib, seçki kağızları gəlirdi, heç birinə mən getməmişəm, 3 ildir getmirəm. Ona görə getmirəm ki, mənim evimdə 10 nəfər, 8 propiska adam var, 10 dənə jet başqa adamlar propiska gəlib, tanımadığımız bir insanlardır. Sabah onlar gələcək, mən bura propiska gəlib, kimə, nə deyəcəyik, tanımırıq kimdir. Pulla eləyiblər, qeydiyyata salıblar onları. Köhnə Bakı sakinləri veriləcək qərarı gözləyirlər. İndi onlar bu məbləğə necə ev alıb, necə şərait quracaqlarından narahatdırlar.